Biz bu dəfə bizim Azərbaycanın görkəmli maarifpərvər ziyalısı Talışın milli mədəni tərəqqisində böyük zəhməti olmuş Rüşumfik Axundov Yusif Əmir Hüseynoğlu haqqında danışmaq istəyirik. Onun məqbərəsi önündəyik. Axundov Yusif Əmir Hüseyn oğlu 1906-cı ildə görüşü anadan olmuşdur. 1997-ci ildə vəfat edib. İlk dəfə biz onun adını Zülfüqar Əhmədzadəni tədqiq edərkən gördük. Yəni Zülfüqar Əhmədzadə aid Moskvada 80-ci illərdə apardığımız tədqiqat vaxtı biz kifayət qədər əsərlər görərdik ki, Talış dilində dəstiklər görərdik. Tərcümələr görərdik, Talış dilinə tərcümələr ki, orada belə gedərdi bəzən Y. Axundov, Axundov, redaktoru Axundov. Kimdir bu Axundov? Kimdir Y. Axundov? Biz bunu səhih bilmədik. Lakin sonralar mən özümə ustad bildiyim, ailəmizin yaxın dostu, Ağa Məmməd müəllim, Ağa Məmməd Məmmədoğla Pensar kəndində. Laf yaxın biz uşaqlıqdan bir yerdə, onun oğlu ilə də böyümüşəm, ailəvi dost olmuşuq. O Yusif müəllim haqqında mənə ilk dəfə öz xatirələrini danışdı və məhz bildirdi ki, Yusif müəllim 30-cu illərdə doğrudan da həmin tanınmış Talış tədqiqatçıları, Talışın böyük görkəmli oğulları Zülfüqar Əhmədzadə ilə, Müzəffər Nəsirli ilə, Şöy Mürsəlovla, Mahmudov və digərləri ilə bir kollektivdə, bir məktəbdə çalışıblar. Yəni, onlar əs o vaxtlar 30-cu illər Pensar kənd orta məktəbi, Pensar məktəbi də, indi hansı ki, Zülfüqar Əhmədzadə adına gedir. Bax, o məktəb əsas belə deyək bir elmi bir mərkəz olub, bir tədqiqat pedagoji bir mərkəz olub. Və Yusif müəllim də o məktəbin, deyək ki, orada əsas aktivistlərindən biri olur. Mən yeri qeyd edirəm ki, Yusif müəllim bizim ilk ali təhsilli filoloq olub, Astara rayonu. 1928 ya da 29, inşallah onu səhif öyrənərək, 28-32-ci illərdə pedagoji institutda təhsil alır. Və pedagoji institutda, məsələn, onun tələbə yoldaşları Cəfər Xandan, yəqin ki, çoxlanırkan Cəfər Xanda, Mikail Müşfi, məşhur Mirvarid Dilbazi və digərlərində bir qrup yoldaşı olub. O, eyni zamanda müəllimləri də Əbdürrahman Haqverdiyev, Çəmən Zəminli, Yusif bəy Çəmən Zəminli, Abdullah Şahid və digərləri ilə onun müəllim, yaxın müəllimləri olub. Onun nəvəsi Sevin xanım bizə xeyli xoş xatirələr danışdı. Bir daha məlum oldu ki, Zülfüqar Əhmədzadənin yaxın dostu olmuş Axundov Yusif müəllim Talış dili o fənlər ki, məktəblərdə keçirilirdi. Həmin Talış dili dərslərini, fənini tədris edən müəllimlərdən biri olmuşdur Axundov Yusif müəllim. Və eyni zamanda Talış dilinə hansı ki o tərcümələr, bir sıra əsərləri də ona məxsusdur. Zülfüqar Əhmədzadə ilə hətta o dərəcədə yaxın dostluqları olmuşdur ki, onlar belə bir, deyək ki, sıx bir dostluq olmuşdur ki, Zülfüqar Əhmədzadə konkret bir çox əsərləri məhz ona göndərirdi. Yəni, onların redaktor olması və onların tərcümə olması. Sonralar ki, o, mən bayaq bir qeyd elədim, Ağa Məmməd müəllimdə, həni Pensar kəndində, mən dedim, Rus dil ədəbiyyatı institutunun ilk buraxılışı olan buraxılışdır. Onun tələbəsi olub, Axundov Yusifin. Mən fürsət varkən bir daha xatırladım ki, Ağa Məmməd müəllim həmin o Talış milli tərəqqinin, yəni o vaxtı 20-ci ildə anadan olub, ancaq tərəqqinin önündə gedənlərdən biri də gənc fəallardan biri olmuş. Hətta Sovet illərində, 70-ci illərdə bilirsiniz ki, Li Aleksandrovna Pireyka bizim Talış mahalına gəlib toplayanda materialları, ona ilk dəstək verənlərdən biri də Ağa Məmməd müəllim, o cümlədən Axundov Yusif müəllim olmuşdur. Sonralar onların təşəbbüsü ilə, hətta
Talış Muzeyi yaradılmıştır. Bak o Telman'da, indi bilmirəm qalıb ya yox o muzey. Bak Ahmet müəllimin təşəbbüsünə olmuşdur. Və fürsət var ikən onu da deyim ki, Murad Adci, Skajı Sivayi İmya Talış məqalasının müəllifi də məhz ilk dəfə bu Talışa gələndə birinci dəfə Lənkəranda görüşür və ikinci görüşü bütövlükdə bir neçə ay bak Pensar kəndində o dağlarda qalır. Bütün o Ağa Məmməd müəllimin evində qalmışdır, həyətində qalmışdır və belə deyək, bütün materialları ki, yəni Talı, Çaruz, İdruqi, ən böyük sambalı bir əsərini də Ağa Məmməd müəllimə əsər eləmişdir. Yəni yuxarıda yazdıq ki, Pasvi Şair, Ağa Məmmədov, Məmmədov, həmin məqalanın. Mən bir də qayıdam ki, Yusif müəllimin o vaxtı qeyd elədiyim Mikail Müşfiqlə, Mirvari Dilbazi ilə bir yerdə Cəfər Xandanla oxumuşdu və o vaxt ki, 30-cu illərdə hətta o Cavidə qarşı kampaniya olanda onlar çox tələb edirlər ki, Cavidə qarşı öz fikirlərini irəli sürsün. Əlbəttə ki, o Axundov Yusif müəllim heç bir kəlmə onun əleyhinə nəinki deməmiş, nəinki əksinə bu kampaniyada iştirak etmədiyinə görə böyük təzyiqlərə məruz qalmışdır. Amma onu da qeyd edək ki, Yusif müəllim, mən eşitdiyim bu informasiya ki, o vaxt müəyyən adlarını çəkməsək də, müəyyən şairlər, tanınmış şairlər olmuş ki, onlar bəzən Talışın bu milli dilçəlişinə, milli çox belə heç də yaxşı baxmırlar. Və Yusif müəllim məhz ilk dəfə olaraq həmin o tanınmış şairlərlə böyük bəhsə girmiş və hətta onların o bəhsləri haqqında müəyyən materiallar da inşallah əldə edəcəyik. Yəni, Zülfüqar Əhmədzadə ilə bir yaxın dost olmaqdan başqa, həm də bir məsləkdaş idilər, birgə mübarizə aparırlar. Hərçən ki, biz bilirik ki, Zülfüqar Əhmədzadəni müdafiə edən Azərbaycanda türklər də kifayət qədər alimləri var idi. Məsələn, Mamed Cuvarlinski kimi, Vəli Quluflu kimi, hətta onlar Talışın kitablarının nəşrini görəndə fərəhlənir və ona aid əsərlər də yazırdı. Mən Sevin xanım başqa bir informasiyalar da verdi ki, bizə ki, məsələn, babası Yusif müəllim Sabit Rəhmanla çox yaxın idi. Sabit Rəhman, o da Talışlara çox yaxın idi. Çox yaxın idi və hətta Talışların müdafiəsini o vaxtı, yəni deyək ki, onun milli mədəni tərəqqisində, müdafiəsində Sabit Rəhmanın da böyük rolu var. Allah rəhmət eləsin Səməd Ruhunu. Bax, o bizi dəstək verənlərdən biri Səməd Ruhun, Məmməd Rahim. Mən xüsusilə onların adlarını da qeyd eləmək istəyirəm ki, Yusif müəllimin yaxın dostları olmuş, onlarla birgə mübarizə aparmış. Yusif müəllim haqqında bizim ilk reportajımızdır və biz onun çox əsərlərini ortaya qoyacaq inşallah. Salamat olun, sağ olun.